Qarabağ münaqişəsinin nizamlanma missiyasını öz üzərinə götürən Rusiya, Amerika, Fransanın təmsil olunduğu Minsk qrupu Dağlıq Qarabağda separatçı rejimin referendum keçirməsini, Dağlıq Qarabağ əhalisinin öz gələcəyi barədə qərar qəbul etmək istəyi kimi müsbət qarşıladığını elan etdi. ATƏT bunun ardınca da, lakin Dağlıq Qarabağı nə ATƏT-in Minsk qrupu ölkələri, nə də digər ölkələr tərəfindən müstəqil və suveren ölkə kimi tanınmır. Bu seçkilərin nəticələrinə, Dağlıq Qarabağın hüquqi statusuna təsir edən amil kimi baxılmamalı, heç bir halda bu nəticələr Dağlıq Qarabağın yekun statusuna və münaqişənin davamlı və sülh yolu ilə həlli istiqamətinə yönəlmiş hazırki danışıqların nəticələrinə xələl gətirməməli, deyə bəyan edib. ATƏT, Dağlıq Qarabağın əhalisi deyərkən bu seçkidə iştirak edən tərəfin işğalçı və separatçı olmasını sanki kölgələyir. ATƏT-in Minsk qrupunun Dağlıq Qarabağ ərazilərində yerli seçkilərin keçirilməsinə dair sərgilədiyi münasibət Azərbaycanda siyasi partiya və ictimai təşkilatların etirazına səbəb olub. Azərbaycan Demokrat Partiyası başda Sərdar Cəlaloğlu olmaqla ATƏT-in bu mövqeyinə qarşı etiraz edib, ATƏT-dən imtina edilməsi barədə bəyanat yayaraq bütün siyasi təşkilatları etiraza çağırıb. Biz ki, ümumiyyətlə, ATƏT özü Avropa dövlətləri arasında, o cümlədən Azərbaycanda ATƏT-in üzvüdür, əməkdaşlıq təşkilatıdır və Birləşmiş, deməli, beynəlxalq hüququn əməkdaşlıq prinsiplərinə dispozitiv hüquqlara aiddir. Yəni, hər hansı bir ölkə öz ərazisindəki xalqa hər hansı bir müxtariyyət statusu vermək həmin dövlətin bilavasitə özünə aid, heç kəs onu məcbur eləyə bilməz. Məsələn, elə buna görə də İspaniyada, Kataloniyada baxmayaraq ki, referendum keçidlər Kataloniyanın müstəqilliyi elan olundu, amma faktik olaraq İspaniya qoşun yeritdi və bütün Avropa dövlətləri də İspaniyanı müdafiə elədi. Amma Azərbaycana gələndə Minsk qrupunun həmsədirləri beynəlxalq hüququn, dispozitiv hüququn pozurlar. Dağlıq Qarabağ ermənilərinə hər hansı bir suveren hüquq, hər hansı bir muxtariyyət hüququnu yalnız Azərbaycan dövləti öz razılığı ilə verə bilər. Amma özlərinin əlində olan imkanlardan istifadə edib bir təzyiq yaradırlar və bəyanat verirlər ki, bunlar Dağlıq Qarabağda öz müqəddər təyin etmə hüququ ilə bağlı referendum keçirsə, onu nəsələn tanıyacaqlar. Bu da Dağlıq Qarabağın Azərbaycandan qoparılmasına xidmət edir. Minsk qrupunun ümumiyyətlə mandatına ziddir. Birisi Minsk qrupu Birləşmiş Millətlər Təşkilatı tərəfindən mandat alıb, Birləşmiş Millətlər Təşkilatının Dağlıq Qarabağdan bağlı qətnamələrində Qarabağ ətrafı ərazilərin işğaldan azad etmədən Qarabağın hər hansı bir statusunu danışıqlar mövzusu olmaması ilə bağlı qətnamə var. Bugün həmin rayonlar nəinki işğal olunur, əksinə ilhaq edilir, amma artıq Minsk qrupu Dağlıq Qarabağa müxtariyyət statusunun müstəqil statusunun verilməsindən söz açır. Bu da həm də BMT qətnamələrinə ziddir. Bu üç dövlətin üçünün də maraqları üst üstə düşür, xristiyan təəssübkeşliyini nümayiş elətdirirlər. Faktiki olaraq, bugünkü dünyada demək olar ki, baxın, Gürcüstanın ərazilərini Rusiya işğal və ilhaq edib tanımırlar. Kırmı işğal edib tanımırlar. Digər bu kimi problemi heç bir tanımırlar. Amma indi də Dağlıq Qarabağ ermənilərinin güya hüquqlarını tanıyacaqlarına bağlı bəyanat verirlər. Təbii ki, Azərbaycan cəmiyyətinin Minsk qrupunun Minsk qrupunun bəyanatının Azərbaycan dövləti üçün heç bir hüquqi əhəmiyyəti yoxdur, beynəlxalq hüquq üçün də əhəmiyyəti yoxdur. Amma hər halda biz sussaq, danışmasaq, etirazımızı bildirməsək, bu beynəlxalq ictimai rəyin hazırlanmasına bir rol oynaya bilər. Bilirsiniz, demokratiyanın prinsiplərindən biri yalnız hökumətlərlə cəmiyyəti təşkil edən ictimai qüvvələrin bu beynəlxalq təşkilatdan missiyasına verdiyi qiymətdir. Bugün Azərbaycan müxalifəti əgər Minsk qrupunun fəaliyyətinə, onun mövqeyinə mənfi münasibət bəsə, onun vasitəsilə imtina etməsi ilə bağlı bir mövqe nümayiş elətdirərsə, demək olar ki, Minsk qrupunun heç bir rolu qalmaz. Əksinə baxsan, Ermənistan-Azərbaycan arasında atəşkəs rejimi Minsk qrupunun bilavasitə iradəsi ilə yox, bir keç protokol əsasında qəbul edir. Bunda Minsk qrupunun heç bir aidiyyəti yoxdur. Ona görə də Azərbaycan tərəfi Minsk qrupunun fəaliyyətindən imtina eləmədi və əgər hökumət imtina eləmirsə, onda siyasi partiyalar, qeyri-dövlət təşkilatları, ayrı-ayrı ictimai xadimlər Minsk qrupunun fəaliyyətini tanımadıqlarını və onların mövqelərinin beynəlxalq hüquqa zidd olduğunu və BMT mandatına zidd olduğunu açıq şəkildə bildirməlidirlər ki, sabah bunlar belə bir adım atacağı təqdirdə o addımın heç bir hüquqi nəticələri olmaz. Biz özümüz partiya olaraq Minsk qrupunun fəaliyyətini tanımadığımızı nəyə görə tanımırıq? Burada sadəcə ola bilirsiniz, bu ATƏT tərəfindən. Məsələ burasında ki, Minsk qrupunun indiki bəyanatı
həm beynəlxalq hüquq normalına, həm də onun mandatına ziddir. Yəni artıq səlahiyyət həddini açıb və vasitəçilik missiyasından çıxıb Ermənistan maraqlarını müdafiə edən bir qrupa çevrilir. Ona görə də biz Minsk qrupunun fəaliyyətinin dayandırılmasını tələb edirik və onun heç bir qərarını tanımayacağımızdan bağlı bəyanat vermişik. Bunu digər bütün partiyalar da verməlidir. Qeyd edək ki, həmsədrlər Dağlıq Qarabağ münaqişəsinin hər tərəfli həlli kontekstində Dağlıq Qarabağ əhalisinin öz gələcəyi barədə qərar qəbul etmək rolunu tanıyır. Müsavat Partiyasının başqanı Arif Hacılı, ATƏT-in Minsk qrupuna daxil olan dövlətlərin fəaliyyətinin nəticəsizliyini bir sıra elementlərlə ortaya qoyub. Azərbaycan hakimiyyəti bu məsələnin həll olunması istiqamətində hansısa ciddi addımlar atmalıdır. Bizim təklifimiz bundan çox əvvəl səslənib və mən indi fikrimi bildirdim ki, əgər Minsk qrupunun fəaliyyətin səmərəliliyi lazımdırsa, orada mütləq balansın qorunması zəruridir və tərəflərin maraqlarını ifadə eləyən dövlətlər Minsk qrupunun işində mühüm rol əldə etməlidirlər. Bu yoxdursa, təbii ki, Minsk qrupunun işi səmərəli olmayacaq və Azərbaycanın mənafələrinə uyğun olan hər hansı bir addımlar atılmayacaq. Minsk qrupu bu illər ərzində heç bir uğurlu nəticələrə, irəliləyişlərə nail ola bilməyib. Minsk qrupunun fəaliyyəti faktiki olaraq dayandırılıb, yalnız Minsk qrupunun həmsədr dövlətlərinin nümayəndələri bu işlərdə məşğuldur. Bilirsiniz ki, Minsk qrupu daha çox ölkələri əhatə edən bir qrupdur. Orada bu üç Rusiya, Fransa və Amerika Birləşmiş Ştatlarından başqa bir çox başqa ölkələr də var. Polşa var, Türkiyə var və s. Və belə bir üçlüyün Minsk qrupunun həmsədrləri olması əslində ədalətli yanaşma deyil. Çünki konfliktin əslində tərəflərindən biri Rusiyadır. Yəni Rusiya konkret olaraq Qarabağın işğal edilməsində silahlı qüvvələri ilə iştirak etmiş bir ölkədir. Bundan başqa Rusiyanın Ermənistanla MDB çərçivəsində olan müqaviləsindən başqa hərbi müqaviləsi var ki, bu dövlətlər ərazilərinə hər hansı bir hərbi təhlükə olarsa bir-birini hərbi yolla müdafiə etmək barədə müqavilə imzalayıblar. Təbii ki, belə olan şəraitdə əslində Rusiya faktiki olaraq Ermənistanın yanında olan bir dövlətdir. Ermənistanla bir olan bir dövlətdir. Ona görə o bir tərəf bu məsələlərdə bir tərəf mövqe tuta bilməz. İkinci bir dövlət Fransadır ki, Fransanın da Ermənistana münasibəti məlumdur. Ermənistanla kifayət qədər yaxın münasibətləri var və bu yaxınlarda bilirsiniz ki, Ermənistanı Charles Aznavour'un milliyyətçə erməni olması əsas götürülərək Frankofoniya ailəsinə qəbul etdilər. Yəni bütün dünyada fransız dilində danışan millətlərin, dövlətlərin bir forumu var, bir sammiti var və Ermənistan da ora daxil edildi. Bu yaxınlarda Paşinyan Ermənistanın dövlət rəhbəri seçildikdən sonra Ermənistanda o tədbirlərdən biri keçirildi və Fransanın, Kanadanın dövlət rəhbərləri də o toplantıda iştirak edildi. Yəni, hamıya məlumdur ki, Fransa bu məsələlərdə Ermənistanla yaxın mövqelər tutur və əgər dünya birliyinə ümumi bir nəzər yetirsək, görərik ki, Ermənistandan kənarda birinci müttəfiqi Rusiyadırsa, ikinci müttəfiqi Fransadır. Qalır Amerika Birləşmiş Ştatları. Amerika Birləşmiş Ştatları bu məsələlərdə kifayət qədər tərəfsiz mövqe tutmağa çalışır. Amma hətta Amerika Birləşmiş Ştatları Azərbaycanın tərəfi olsaydı belə, yenə də burada balans pozulub və iki dövlət açıq şəkildə Ermənistanın mənafilərini daha çox qiymətləndirən, dəyərləndirən dövlətlər. O vaxtı biz təklif etmişdik ki, ATƏT-in Minsk qrupunun həmsədrlərindən biri Türkiyə olsun. Yəni, əgər ATƏT-in Minsk qrupunun həmsədrlərindən biri Rusiyadırsa, Ermənistanın ən yaxın tərəfdaşıdırsa, Azərbaycanın beynəlxalq birlikdə ən yaxın tərəfdaşı olan Türkiyə burada olsaydı, ya Avropadan, ya Amerikadan başqa bir dövlət, ya Amerika Birləşmiş Ştatları, ya Avropa İttifaqının nümayəndəsi bu üçlükdə üçüncü bir tərəf olsaydı, təbii ki, burada hansısa bir balans yaranardı və bu müzakirələrin, bu missiyanın hərəkətinin Azərbaycan üçün hansısa bir üstünlüklərinin olması barədə düşünmək mümkün ola bilərdi. Belə də isə Minsk qrupunun hansısa bir uğurlu addımlar atacağı, Azərbaycanın xeyrinə, ümumiyyətlə konfliktin
müsbət həll olunması istiqamətində hər hansı bir addımlar atacağını gözləmək qeyri-mümkündür. Hürriyyət TV-yə açıqlama verən AMİP lideri İtibar Məmmədov bildirib ki, ATƏT-in Minsk qrupunda olan dövlətlər daim erməni pərəs mövqe sərgiləyir və torpaqların işğaldan azad olunması istiqamətində hər hansı ciddi fəaliyyət sərgiləməyiblər. İtibar Məmmədov ATƏT-in Minsk qrupunun Azərbaycanla bağlı bu cür münasibətinə qarşı hökumətdən kəskin reaksiya bildirilməli olduğunu qeyd edib. Eləcə də politoloq Zərdüşt Əlizadə ATƏT-in Minsk qrupunun Dağlıq Qarabağ münaqişəsinin həllinə dair sərgilədiyi mövqeyə toxunub. Bildirib ki, ATƏT-in Minsk qrupuna daxil olan həmsədr dövlətləri əslində özpərəstdirlər və onlar regionda öz maraqlarının möhkəmlənməsi uğrunda savaşırlar. Onun mandatı ona ATƏT yaradanın mandat verilmiş. Mandat oydu ki, birinci tapşırıq, müharibənin başlanmasına yol verməsin. 30 ildir geniş müharibə yoxdur. Bu tapşırıq yerinə yetirib. Ara bir atışmalar, məhdud miqyaslı döyüşlər bunu nəzərə alır. Geniş miqyaslı müharibə yoxdur. 92-də, 93-də olan müharibə yoxdur. Mandatın birini yerinə yetirib. İkincisi, münaqişənin din tənzimlənməsi üçün tələb olunan təklifləri verir. Bütün təklifləri verir. Bir təklif verir ki, Qarabağ Ermənistan ki olsun, Azərbaycan razı olunur. İkinci təklif verir ki, Qarabağ Azərbaycan olsun, Ermənistan razı olunur. Üçüncü təklif verir ki, ortaq dövlət yaransın, Azərbaycan razı olunur. Dördüncü təklif verir ki, tədriyyən tənzimlənsin. Yenə təkliflər razı deyir. Niyə razı deyir? Moskva qoymaq. Münaqişə tənzimlənsin, ona görə qoymaq. Və belə şəkildə o Minsk qrupunun həmsədrlərini yiyə bilər. Əgər tərəflər istəmir, barış potensialını istifadə eləsin, əgər tərəflər münaqişədən daxili siyasi mübarizədə resurs kimi istifadə eləsə, Minsk qrupu nə edə bilər? Madrid prinsiplərinə referendum sözü salınsın və biz də ona razı olduq. Bu, ağlasılmaz bir səhv idi. Niyə yalnız referendum? Əgər Qarabağda yalnız ermənilər yaşayırsa, elə əvvəl də sovet vaxtında onlar əksəriyyətdə idi və sən referenduma razılaşırsan, birincisi bu, Azərbaycan Konstitusiyasına ziddir. Çünki Azərbaycan Konstitusiyası yazılır ki, dövləti əhəmiyyətli olan məsələlərdə ümumxalq siyasi məsələsi keçirilməlidir. Ermənilər isə deyirlər ki, yalnız Qarabağ, yalnız məhdud ərazidə. Bizdə yenə burada yazılır ki, məhdud ərazidə yalnız yerli əhəmiyyətli məsələlər həll edilə bilər. Amma Qarabağın mənsubiyyəti məsələsi ümumi dövlət əhəmiyyətli olan məsələdir. Yenə hökumətimiz Konstitusiyamızda kobud olaraq referenduma razılıq verdi o zaman ermənilər və Rusiya içərli bundan yapışlar və hey başımıza siz razılaşmışsınız referendum keçirin. Bizimkilər de indi neynəsin? Başlayıblar ki, əvvəl biz müəyyən bir tədbirləri görək, münaqişəni müharibəyə, qızılı müharibəyə keçmək tərbiyyəsini azaldaq, ondan sonra müəyyən qarşılıqlı addımlar ataq, ondan sonra referenduma ola bilər 10 ildən sonra, 30 ildən sonra erməni tərəfi yox, halən, favorən, indi keçir. Bu bizim diplomatiyamızın böyük səhvidir. Cinayətimi, səhvimi, axmaqlığımı mən deyə bilmərim. Amma bu səhvdir. İndi qaldı bu səhv edilib artıq. Birinci bizim hakimiyyətimiz bundan imtina edə bilər. İkincisi, əgər imtina etmək istəmir, müəyyən şərtlər qoysun. Birinci desin ki, mən bu referendumu o zaman keçirəm ki, mənim konstitusiyam dəyişməlidir ki, bu qanun olsun. Ümumxalq səsləməsinə çıxarsın ki, ay cəmal, siz istəyirsiniz ki, Dağlı Qarabağın müqədaratını, Dağlı Qarabağ erməniləri həll edilsin, bizim xalqımız deyək yox. Deyək, bu mümkün deyil, xalqı burada deyək, bu bir. İkincisi deyə bilər ki, bəli, referenduma həm orada yaşayan ermənilər, həm də oradan qovulmuş azərbaycanlılar qatılmalıdır. Bəli, o fikir. Bəli, özdə gerçək nə qədər varsa. Dağlı Qarabağda münaqişə başlayanda 120 min erməni yaşayır. 160 gün yalandır, yalandır, qara, ağ yalandır. Orada indi qalıb 50 min adam. Dağlı Qarabağdan qovulmuş Azərbaycanların sayı, nəsilləri, törüyüb, yaxşı mümkün şəraitə düşürlər, 65 min adamdan çoxdur. Yəni Azərbaycan, Qarabağ Azərbaycanların sayı, indi Qarabağ ermənilərinin sayından çoxdur. Deyək ki, biz referendum o zaman razılaşacaq ki, Qarabağ Azərbaycanlar qayıdacaq, 4-5 ildən sonraki dinç həyat olacaq, ondan sonra baxaq görək nə ki, referendum keçirərsiniz. O zaman, o zaman hətta yenə mənim xalqım buna razılıq verməlidir, ümumxalq referendumla konstitusiyada deyildiyiz. Bax, budur. Bunu eləmirlər. Niyə görə?
Moskva icazə vermir. Moskva deyir ki, sən söy ermənini, erməniyə deyir, sən söy Azərbaycanlı və bir-birini söy. Erməni pərəst deyil. Erməni pərəst deyilər. Onlar öz pərəstdirlər. Yəni, Amerikanın da köklü mənafələri tələb edir ki, Cənubi Qafqazda qanlı bir daimi münaqişə ocağı olsun. Fransa da bunu istəyir. Onlar öz pərəstdirlər. Onların Azərbaycan xalqından heç bir qərəzləri yoxdur. Onlar öz xeyirlərini güdürlər, onların bu xeyirlərini başıboş erməni millətçiləri həyata keçirir. Eləcə də Konstitusiya Araşdırmaları Mərkəzinin rəhbəri Əl-Məmməd Nuriyev ATƏT-in fəaliyyətində ciddi dönüş etməsini önə çəkib. Bildirib ki, ATƏT nəhayətdə öz missiyasını beynəlxalq hüquq normalarına uyğun olaraq ədalətli şəkildə nizamlamalıdır. ATƏT-in Minsk qrupunun əmsədirləri bir çox hallar öz mandatından kənara çıxırlar. Onlara mandatla müəyyənləşdirilmişdir vəzifələri nədən ibarətdir. Bu vəzifədən kənara çıxmaq, onlar münaqişənin həllinə dəstək verməlidirlər. Münaqişənin həllində bütövlükdə hansısa ayrı ölkələrə, ayrı tərəflərə göstəriş verməməlidir. Xüsusilə Azərbaycan. Hər şeydən əvvəl Azərbaycan qanunlarına hörmətlə yanaşmalıdır. Azərbaycan konstitusiyasına hörmətlə yanaşmalıdır. Azərbaycan konstitusiyasına aydın şəkildə Azərbaycan ərazi bütövlüyü ilə bağlı məsələlər, sərhədlərin dəyişikliyi ilə bağlı yalnız referendum yolunda həyata keçməsidir. Bütün ölkə üzrə. Ona görə də Qarabağ Azərbaycanın tərkib hissəsi, bir hissəsidir. Bizim hissəmizdə, o hissənin də yaşayan özdə bir qrup, heç Azərbaycan icması yox, yalnız ermənilərdən ibarət tərkibdə hansısa bir referendum keçməsi, bu cəfəngiyatdır və hər hansı bir formada mümkün deyil və beynəlxalq hüquq normalarına, prinsiplərinə ziddir və Azərbaycan Respublikası Konstitusiyasına da ziddir. O baxımdan da beynəlxalq əmsədirlər çox diqqətli olmalıdır və həssas, bu məsələlə daha həssas yanaşmanı tətbiq etməlidirlər. Onlar açıq-aşkar indiyə qədər bəyan edə bilmirlər ki, Azərbaycan ərazisi işğal olunub Ermənistan tərəfindən. İndiyə qədər o bəyanatı verə bilmirlər ki, o fikirləri söyləyə bilmirlər ki, Azərbaycan nəinki Dağlıq Qarabağ, ətraf 7 rayon da işğal altındadır və orada məskunlaşma prosesində cəhdlər göstərilir və ora qanunsuz olaraq Ermənistandan baş naziri, prezidenti gəlir ora. Bunlara heç bir reaksiya vermirlər, heç bir səslərin səssiz yerlərinə salıb susurlar. Buna bir münasibət bildirməlidir. Xüsusilə də və eyni zamanda həmin ölkələrdə bəzilərində, məsələn Fransadan və yaxud da ki Rusiyadan ayrı-ayrı şəxslər o separatçı rejimin ərazisinə gəlirlər Azərbaycan dövlətinin razılığı olmadan. Bu nə dərəcədə belə deyək ki, onların həmsədirlik statusuna uyğundur. Onlar öz vətəndaşlarının bu qanunsuz bölgələ belə deyək ki, tanınmamış bölgə səfərinə imkan verirlər sözlərdə bu və digər formada bu proseslərə həm də dəstək verirlər, separatizmə dəstək verirlər. Halbuki onların öz ölkələrində də separatizmlə bağlı məsələlərə çox sərt yanaşma vardır. Bu baxımdan hesab edirəm ki, onların bu tipli bəyanatları əlbəttə ki, beynəlxalq hüququn prinsiplərinə və onların mandatına zidd olan bir məsələdir. Azərbaycan Xarici İşlər Naziri bununla bağlı öz fikirlərini bildirmişdir və hər zamanda bildirməlidir. Eyni zamanda bunları diqqətinə daha ciddi şəkildə çatdırılmalıdır. Əks halda bütövlükdə bu, onsuz da biz bilirik ki, neçə illər, 92-ci ildən bəri bu ATƏT-in Minsk qrupu fəaliyyət göstərir, mənasız bir fəaliyyəti həyata keçirir və hər hansı bir formada münaqişənin həllinə hər hansı bir dəstək verilməyib onlar tərəfindən. Hətta atəşkəsin kəsilməsi belə, atəşkəsin olması belə bu tərəflərin, tərəflər özləri bu, öz aralarında həll edirlər. Bunun ATƏT-in Minsk qrupunun həmsədirlərinə heç bir dəxli yoxdur. Biz hər zaman o fikirdə olmuşuq ki, ATƏT-in Minsk qrupunun həmsədirlərinin dairəsi genişləndirilsin. Ora təkcə Fransa, Rusiya, Amerika Birləşmiş Ştatları yox, Türkiyə də ora daxil edilsin. Eyni zamanda Pakistan da daxil edilsin. Eyni zamanda digər dövlətlərin də bu prosesdə iştirakı vacib olsun və yaxud da keçə olmasa BMT Təhlükəsizlik Şurasının digər üzvü olan Çinin bu proseslərdə iştirakı ilə bağlı məsələyə baxılsın. Yəni o baxımdan da hesab edirəm ki, əlbəttə ki, indiki tərkibdə ki, bu tərkib tez-tez həm tez-tez dəyişilir tərkib, həm də tez-tez fərqli-fərqli bir bəyanatlarla çıxış edir. Heç şübhəsiz ki, onların fəaliyyətinə yenidən baxılmasına, statusuna yenidən baxılmasına bir gərəklik yaranır. Azərbaycan cəmiyyəti, Azərbaycan dövləti, eyni zamanda siyasi partiyalar hər zaman bu məsələyə öz münasibətlərini bildirir və hesab edirəm ki, bu istiqamətdə bizim xarici siyasət idarəsi fəaliyyətini daha da gücləndirməlidir. Əks halda belə deyək ki, bunlar belə bəyanatların verilməsi həm münaqişənin həllinə mane olur bütövlükdə,
Həm də Ermənistanın işğalçı hərəkətindən yayılmasının qarşısını alır.